Salam əziz və dəyərli həvətlilər, hər vaxtınız xeyir olsun. Yenə də bu axşam sizinlə növbəti bir verilişdə görüşürük, canlı verilişdə. 2, yəni bizim əsas mövzumuz var bu axşam üçün. Birincisi, gördüyünüz kimi, sabah traktorla bağlıdır, traktorun final oyunu ilə bağlıdır ki, traktor qəhrəman olacaq, olmayacaq ki, bunun haqqında söhbətimiz olacaq və verilişimizin ikinci hissəsində Sayin Əhmədbəy ilə birlikdə Yemende nələr baş verir? İranın Yemənə göndərdiyi cəmi və eləcə də Saudi-Ərəbistanın Pentagonun bu məsələ ilə bağlı reaksiyaları və həmçinin bölgədəki, yəni olaylar və hadisələr iki hissətdən ibarət verişimiz bu axşam. Birinci qismət, gördüyünüz kimi traktorla bağlıdır. Sabahları traktor, yəni demək olar bəlkə özünün tarixində, futbol tarixində yeni bir tarix yazacaq. Məşhəbəssiz ki, bu belə olacaq. Ona görə də ə, o qəhrəmanlığı əldən çıxartmaması üçün bir sıra təbii ki, tövsiyələr də lazımdır. Ə, və biz də çalışırıq ki, öz təcrübələrimizə əsasən fikirlərimizi bölüşdürək. İndi məhsulların qulağına çatacaq, çatmayacaq, bu tamamilə başqa bir məsələ. Amma hər halda ən azından bizim seyircilərimiz, tərəfdarlar ki, hal-hazırda yəni traktorun ə və bu gün eşitdiyimizə görə çadırlar vurublar stadionun kənarında, yəni şəhərstanlardan gələnlər və eyni zamanda hal-hazırda yəni evdə oturanlar, bizim televiziyonda seyr edənlər ular üçün bir sıra söhbətlərimiz olacaq ki, yəni tövsiyə sadəcə təkliflər ki, sabah üçün nə etmək lazımdır, hansı hazırlıqları görmək lazımdır və necə etmək ki, bu qəhrəmanlığın bir addımlığında Allah sizə bir xoşa gəlməz bir olaylar, hadisələr baş verməsin. Ona görə də ə, elə ilk öncədə mən istərdim ə, bu İran mətbuatı ilə bağlı, yəni həm İran'da çap olan mətbuat, radio, televizyon, yəni əsasən elə İrandakı, yəni dövlət tərəfindən himayə olunan mətbuat və eyni zamanda həm də xaricdə olan <coughs> Amerikadan yayınlanan Avropadan yayımlanan fars stilli və farsların qulluğunda olan, yəni mətbuat çox qəribədir. Həqiqətən çox qəribədir. Eee Ona görə qəribədir ki hər halda bir eee oyun başa çatmaqdadır. Bir il yəni mücadilədən sonra eee 3 tim Yəni taleylə bağlıdır. Bu 3 timdən biri qəhrəman olacaq. Ya Traktur, ya Tehranın neftimi yodaki Sipahan. Bütün bu mətbuat hər bir şeyi qoyublar kənarda. Yəni bu 3 timi qoyublar kənarda. Xüsusilə çünki məsələ 3 tim deyəndə məsələ Traktur məsələsidir. Məsələ Azərbaycan məsələsidir və bunlar bilirlər ki, Azərbaycan müsəmməmdir bu qəhrəmanlığı əldə etsin. Və əvəzində Perspolisdən İstiqlalın oyununa bütün güclərini qoyublar. <coughs> o nəvət bəyannaməsində Adil Ferdosipour xəbərlərə baxırsan, həmçinin mətbuata baxırsan, həmçinin İstiqlal Perspolis falan bəhmən. Yəni bunlar o qədər narahatdılar, o qədər rəzil bir vəziyyətdədilər ki, qəbul edə bilmirlər Tehranın iki timi ə, yəni məhrum olub. Yəni bu qəhrəmanlıqdan, hətta Asiya sərhəmiyəsini belə əldidə bilməyiblər. Yəni 5-ci də olmurlar. Məsələ burasındadır. Əgər 5-ci olasan, o da mümkündür 5-ci timdə ə, olmurlar. Ona görə də yəni bunlar o qədər oq idiydilər, o qədər yəni nifrətləri var bu qeyr-fars hər hansı bir timlərin, xüsusilə söhbət edim traktordan gedir. Traktor timinin qəhrəman olmasına və belə bir mərhələyə gəlib çatmasına cavab verə bilmirlər. Yəni sizər söhbət hələ timlərdədir. Söhbət yəni federasiyon, bu federasiyon səviyyəsində idarə olunur. Yəni federasiyon özün idarə edici vərziş üçü onların da baxırsan. Bir kəlmə onun xəbərlərində Sabahçı Traktor neft oyunu ilə bağlı xəbər yox, tapa bilməzsən. <coughs> Buna necə hazırlıq görmək lazımdır, falan yoxsa məsələ hansı tim qalib gələcək, qəhrəman hansı tim olacaq? Bir-düsü bir gətirib İstiqlalın Perspolisə qoyur. Ki sizcə, yəni bu iki Tehran timinin hansı ə, udacaq? Yəni bu qədər önəmlisizdir iki tim ki, yəni qəhrəmanlıq üzərində yarış aparacaqlar. Neftlə, yəni Traktor, İstiqlal, Perspolis ki, <coughs> bir izadıvəlinin 13-cü yerində, o birincisi 8-ci yerində. Yəni bu qədər önəm daşıyır o. Çünki bu əgər farsı bir məhəllə və yaxud şəhər televiziyası olsaydı, anlaşılardı. Yəni bu qəbul etmək mümkün olardı. Bəli, bunlar Tehran, ancaq Tehran üçün yayılır və Tehran öz öz timləri ilə bağlı söhbət edir. Axı bu proqramin nəvət bu dövlət səviyyəsində idarə olunan bir verliş özdə İranın hər bir yerində, özdə hər bir, yəni ümumilikdə hər bir şeyi əhatə edən bir şeydir. <coughs> yəni bunlar bu kin-ki durətlərini hər yerdə üzə çəkirlər. Hər yerdə bunlar çalışırlar bunu göstərsinlər ki, baxırsan sanki bütün mətbuat, radio, televiziyana baxırsan sanki sabahları finalı, yəni qəhrəmanlıq birinci, ikinci yeri uğrunda İstiqlal ilə Perspolis mübarizə aparacaq. Belə görünür. Hər şey belə görünür. O qədər yəni kölgə altına alıblar mətbuat baxımından. <coughs> tıraq duru. Sanki heç belə bir şey yoxdur. Sanki sabahları bu qəhrəmanlığı bu iki tim təyin etməyəcək traktordan nə. Yəni bularını mən istəyirəm biləsiniz ki, bunlar nə qədər. Əgər inanmırsınız, baxın mətbuatlı vərəqlərin, sizin baxdığınız gördüyünüz mətbuatı bu internet vasitəsi ilə biz də görürük. Nəvəd programı, 90 filan onu da görürük, hamsına baxırıq. Əgər ayrı bir kanallar varsa, çü, özəl bir kanallar, başqa bir xəbərlər deyir, bilmirik, onu bilmirik. Yəni bəlkə o bizim xəbərimizdir amma biz bildiyimiz qədər ə, bütün mətbuat falan, radio, televizyon, həmsə internetdə var və hər kəs dünyanı hər yerində, o cümlədən biz də burada internet vasitəsilə buları <coughs> izləyə bilərik. Yəni və edirik. Ona görə də yəni bu ayrı-seçkiliyin söhbət ayrı-seçkilikdən gedir. Hər növündən istifadə edirlər. Yəni insançı biz deyəndə ki, bu fars şovinizm və başında şovinistlər bu məmləkətə çox böyük zərbəvə ziyan vururlar. Nümunələrdir. Çünki hər sahəyə baxırsan belə əməllə. Hər kəs öz, yəni əhatəsində, öz dairəsində belə əməlləyir. Xüsusilə də dedim Azərbaycan bilirlər ki, olar bu qəhrəmanlıq, yəni <coughs> Azərbaycanlıların bir addımlığındadır. Yəni əllərindədir, daha doğrusu can Təbrizdədir. Sədaqətb sabah müəyyən olacaq. Bunu neftin olacaq ya ə, traktorun olacaq. Amma bizim də bildiyimizə görə hər şey mümkündür, hər şey hazırdır ki, bu traktorun olsun və gərək də belə olsun. Çünki bu istisna bir fürsətdir və hər həmişə belə fürsət yaranmır. O baxımdan yəni bu fürsətdən maksimum istifadə etmək lazımdır. Hər kəs əlindən nə gəlir, yəni o qəhrəmanlığı əldə etmək üçün etməlidir. Deyim əsasən rolu oynayır ora gedən, yəni tərəftarlar. Buların bu faşistlərin, bu şovinistlərin, bu ə, bilmirəm adına adına nə deyək, nə qoyaq, bu Ferdosipurlar və yaxud digər o təhlilçilər, radioda, televiziyonda oturub <coughs> danışanlar diyenlər. Ha bulara nə deyək, nə ad qoyaq bilmirəm, amma bunlar bütün müsəmməmlər dediyim kimi, yəni bunlar istəmlər ə traktor qəhrəman olsun. Onun traktor timinə görə yox. Ona Azərbaycanı, onu bu gəncilər, o cavanlar acı gəlirlər, o milli şuvarlar verirlər, milli şuvarlar səsləndirirlər bunlara görə. O cavanların iradəsini qırmaq üçün, o cavanları aşağılamaq üçün hər nəyə əl atırlar ki, bunlar yəni can qurtarsınlar. Yəni bu vəziyyət ki, hal-hazırda istiqlal və Perspolis düşübdü. Yəni bunu bir növ ibraət qazandırsınlar. Yəni o qədər təbliğat gedir ki, dedim. Yəni hətta deyirlər ki, öz sər mürəbbibləri, mürəbbələri, digər yəni bu məhsullar falanlar heç bir şey, yəni Tehrandakı bu oyunun, İstiqlal-Persepolis oyununun nəyindən azaltmamalıdır. Yəni o anlamda, o mənada ki, isteyirlər bu yolla taraftar çəkib tökələr ora çı finalı kölgədə saxlayarlar. Amma taraftarlar, əgər taraftarlar gedərsə, bu təbii ki, yəni bu ayrı bir məsələ. Mən mən şəxsən inanmıram, çünki <coughs> yüzəz ruhsuz bir oyun olacaq. Steqlavla Persepolisdən söhbət gedir. <coughs> Ona görə ki, anlamsızdır. Çünki nə Yeruzu uğrunda mübarizə aparacaqlar, nə Asiya sərhmiyyəsini bölüşmək üçün əldə etmək üçün mübarizə aparacaqlar və ə, nə də ki hər hansı bir eee nəsə ummaq üçün, yəni bir şey o zaman insanlar stadiyoma gedir. Baxın traktoru məsələn nümunə götürüm, traktor qədər tərəfdara olan tim, ikinci tim yoxdur İranda. Amma bu da nəticə baxımından balaca zəyif göstərəndə görürsən ki, stadionun üçüncü gündə gəlir bir 20-30 min, yəni belə tamaşaçı gəlir. Yəni gəl doldurmurlar o, o anlıq da baxımdan xüsusilə də Perspolisin Afqanları keçəndəki keçə, keçən oyunçu kimi çəkib tökəcəkləri işimiz yox. O ayrı bir məsələ, amma İstiqlal Perspolisin taraftarları sabahları çətin, yəni o stadiyoma gəldil və çə... ona görə bunlar söhbət budur ki, bunlar nədən özlərini aba təşəvvururlar. Niyə bu qədər, yəni təbliğat aparırlar? Bu çox maraqlıdır. Halbuki yəni əgər söhbət İrandan gedirsə, söhbət yəni Hər şey İran üçündürsə ki, bunlar bu iddidadadılar. O zaman Təbrizdəki final də elə İran üçündü. Yəni qanuni baxımından, hüquq baxımından belədir. Ora gələn hakimlər, nə bilim, orada nəticə, ora gələn davəllər, ora gələn komite, federasiya falan-falan hamısı, onlar ona görə gəlirlər ki, bu ümum İran üçünə olar hesab eləyirlər. İndi biz ayrı bir cəryanlar söhbətimizin gedişatında toxunacağıq. Onlar tamamilə fərqli ayrı bir məsələdir. Yəni bunların baxımından, bunların nöqtəy nazarında məsələ belədir. E belədirsə nədən bu qədər, yəni açıq-açıq bir ayrı-seçkilik var? Bu anlaşılmır. Əlbəttə biz bizim üçün anlamı var. Biz bilirik. Yəni hədəfimiz budur. Yəni biz o bilməyən həmvətənlərimiz üçün bunu bölüşmək istəyirik. Ki görsünlər, bilsinlər, dessinlər, inanmırlar baxsınlar mətbuat, radio, televiziyona, hər bir şeyə. Yəni bu qədər insafsızlıq, bu qədər ayrı-seçkilik, yəni bu qədər düşmənçilik, bu arxasında nə dayanır, bunun kökü nədir, nədən bunlar beləlir? Halbuki borcu idi o televizyonun, hətta o proqramın 90-ın borcu idi ki, verlişinin bir ən azı 1 saatını o final üçün sərf eləyə. Sadəcə indi gözləyəcəklər, oyundan sonra bəhanə axtaracaqlar, nə bilim o ilə oldu, belə oldu, keçən oyundakı kim gərək falan oyunçu traktordan ixrac olunurdu o qırmızı kart almalı idi o. Yəni <coughs> belə boş-boş bəhanələr. Bu ə, söhbətin yəni girişində mən istədim bunu soydaşlarımızın diqqətindən çatdırım ki, biz ə, bu məsələyə diqqətli olmalıyıq və bunları nəzərə almalıyıq. Ə, çünki bunların istəyi budur ki, oraya stadiyoma kimsə getməsin, o stadion dolmasın və ruhsuz yəni bir final ə, keçirilsin. Təbii ki, bunlar televizyon vasitəsilə üstünlüyü yenə də verəcəklər İstiqlalla Perspolisə. Son dedik ki, bu bu farslarda, yəni söhbət indiki bu hakimiyyətdə olan, yəni o şovinist fars farslardan gedir. Bunların hüceyrələri belə yuğur. Yəni bunlar insan olaraq zatı bax, zat qırıqdır. Yəni bunlar hər şey, hər nəyi özlərinin üstün görürlər. Bunlar hər şeydə deyirlər yalnız biz, biz olmasaq, yəni heç bir şey yoxdur. Yəni bu bunun da bu qədər irəli getmək, bu qədər həyətsizliyin səbəbi bizim birinci bizim millətdədir. İkinci qeyr-fars millətlərində. Yəni biz o qədər bulara puan vermişik, o qədər üz vermişik. O qədər buların qarşısında biz özümüzü zəyif göstərmişik. Yəni son farsdı dil baxımından hakimdir. Fars yanı yəni, mədəniyyət, fars yanı yəni, fərhang, falan-falan Yəni biz ola, yəni hər şey yəni olar. Özlərini belə göstəriblər. Halbuki yəni içi boş nağara. Yəni buların dərininə gedirsən, həqiqətən də içi boş nağara heç bir şey yox. Onun sər mürabisi idi istiqlalın ki. Nələr idi o danışırdı? Sövhüşlə, ki siqnalla filanla qoymuşdular ki o sövhüşlər getməsin. Oyundan sonra təhqir eləyir o Səman Nərimancahanı. Ordadakı deyir o biqarıc deyir, boy yox. Bütün meydanı almışdı ələ filan bəhman. Başlayır oyunçusunu söyür. Ki sən niyə qoyurdun o hərəkəti eləsən? Sən niyə qoyurdun o hərəkəti? Və elə? qəbul eləmir, qəbul eləmək istəmir ki, yəni o o 3 gol vurub özləri ki, meydanın 1 nömrəli oyunçusu ən gözəl də oyun yanı yəni, nümayiş etdirib. Əvəzin ki, onun onu da o da bir cavan da o da bir gəncdir, onda gələcəyi var, o da istəyir. Tim milliya gəlir, sabahlar gəlir, o, Rubanın, Avropanın cüzilitlərində oynayan gəl. Əvvəlincə onu da təşviq eləyə, o, öz oyunçularıyla bərabər təhqir eləyir. Və yaxud Perspolsin sərhəbəbisi, Çumun haqqında bilmirəm, çikəlmə yaxşı söz dey, falan. Bə, mən başlayıb ki, bəli, Branko ilə gəldi, belə getdi. O mənə ə, nələr dedi? Mənə yaxşılıq elədi, Tim milli məsələsində mənə məsləhətlər verdi, falan amma bəziləri kimi yox, gəlin İranı tövhin elir, İranı təhqir elir. Və yanındakı biriddə falan-falan olmuş, onlarda təhqirlə tonolü verandır. Traktorun sər mürebisi ki, xəbərnigar ondan soruşur ki, o Cami Asiya camında bir xəbərnigar soruşur, yəni o propaqanda xarakterli bir sual verir, fars xəbərgarların arından biri ki: "Bəs niyə belə zəyif nəticə göstəribsən?" O da deyir ki: "Sən İran tarixində İran hər hansı bir Asiyadan cam gətirib mənə göstərə bilərsən, nə vaxt cam gətirib tam məndə bu camı gətirəm." Ona işarə eləyir ki, güya ki bu İranı təhqir eləyib, İranı təhqir eləyir. Və ona görə də onun da yanındakılar, yəni Təbrizdəkilər onun tərəfdarlarının da başlayıb təhqir eləməyə təhkir eləmir. Bu nümayəndələr, yəni farsların bir nümayəndəsi ki, hal-hazırda istiqlalın əsəlmir rəbbisidir. Yəni budur durum, budur vəziyyət. Bunlar hər sahədə, hər baxımdan məsələyə təhqir gözü ilə baxarlar. Amma albiçü istiqlal tarixində, istiqlal oyununun tarixində bütün tarixində, yəni quruluşundan ki, tac üzü bu tərəfə. İlk dəfədir ki, Azadlıq meydanında 4 gol yeyirəz Don Traktordan. Rekord, yəni Traktor burada da bir rekord qırır. Əgər yəni, sən barışmalısan, sən qəbul etməlisən. Yəni 10-cu Traktor bu gün oynadı, həqiqətən, yəni istisna bir oyundu. O qolları hamı gördü ki, neçə də nə qoldu, yəni 6-7 qolla məğlub etməlidir istiqlalı. Oyundur, yəni bir gün belə oynanır, güclü oynayır. Gördünüz məsələn Qusdarış Fuladın qabağındakı oyun, Traktorun oyunu 0 dərəcədə. Heç bir şey yəni. Həmən oyunçular da, həmən insanlar da. İndi bəs nədir bu psixoloji baxımından? Hə bir qədər mən bu məsələ ilə keçmək istərdim. Çünki çox əhəmilidir, yəni sabah əgər o məhsullar hər kəsin tərəfdarlarıdır, hər kim eşidirsə, bu da bizim tövsiyələrimizdir, təcrübələrimizdir. Mən onu bölüşmək istərdim ki, ə, traktorun nə texniki baxımından, nə taktiki baxımından, nə fiziki baxımından ə, bu günləri, yəni indiki durum vəziyyəti elədi ki, qarşı tərəfdən zəif deyil. Demirəm mükəmməl bir timdir, yox. Yəni Nefti Tehranın müqabilində 10-dan az gətirən, yəni bir tim deyil. Üstündür, az deyr, 100, 100% bunu hər taxtaçımız tək bilir, ki, əmin ola bilərik. Sabahın oyunu üçün ən önəmli məsələ ə, rəvani məsələdir. Yəni bu traktor çox vaxt bu nahiyədən əziyyət çəkib. Çox zaman, çox vaxt. O da təbii də həm təbii idi, normal da amma ehtiyacı var. Orda çünki ə, oradakı oyunçular məsələ mən yaşda təcrübədə deyil və sizin yaşdad ki gedirsiz ə deyirsiz bax bunu el eləməsidir, el elərdən, fulan elərdən o sizin yaşla təcrüb, təcrübə ilə əlaqədardır. Amma onlar az yaşlılardır. 18-dən tutmuş da uzağı məsələn 30-a qədər lap çoxu aşağı yaşda daha çoxdur. Yəni bu deməkdir ki, yəni bunlar həyat təcrübəsi, tarix hər tərəf baxımından təcrübələri çox azdır. Buların yəni yardıma ehtiyacı var. Az yaşlı insanlar hər halda çox xata edirlər. Bu bu təbiidir. Ona görə də ə, əgər sabahçı oyunda, yəni Traktor və Neft-i Tehran oyununda Traktor oyunçuları, çünki təcrübə də göstərib ki, bunlar ə, bir qədər məsuliyyətliyəndə daha çox ə, o necə deyirlər, ehtiyatla davranırlar. Bu məsələni əgər ordakı məsulalar, rəsmələr və yaxud o, o timin o psixoloqları, bilmirəm, varlar da, yoxlar da. Çünki hər timdə olmalıdır. Yəni rəvani baxımdan hərən hər biri var, bədən sağzilir, biri var, e, məsələn, texniki təchiz təhdir, biri var. E, rəvani baxımdan yardım eləyir ki, nə etmək lazımdır filan. Buların hamısı bütün timlərdə var. Yəqin ki, traktorda da olmamış olmaz. <coughs> yəni bu məsələni onlara açıqlasa, sanıram ki, ə Traktor sabahları ən azından, yəni İstiqlalın qabağındakı oyunu oynasa, yəni 4 golla da olmasa 2-3 golla məğlub eləyəcək, yəni Tehran Neftiminə. Dədəm bunlarda Traktor timin o Lənkər, Ağsax yeri həqiqətən də rəvanı məsələdir. Nümunəsində biz Yaduzdə olsa o Stadion dolmuşdu, aralar dolmuşdu, təpələrin üzərində təxminən 120 min nəfər. Sifahanın qabağında bir tərəfdar gəlmişdi, yəni stadiona özü də Azərbaycanın hər yerindən. 3-0 hesabı ilə məğlub oldular, Sifahana udzdular. Və bu <coughs> həman o məsuliyyətdir. Yəni Traktor Neft Tehran Traktora nisbətən sabahları daha rahat oynayacaq. O anlamda, o mənanədəki Onlar uduzmağa gəlir. Yəni onlar udussalar məsuliyyət daşımırlar. Onlar çünki ə, bilirlər ki, yəni bir çox puan verm oyundan qabaq bular veriblər. O cümlədən tərəfdar puanı. Çox iqdılar, stadion doluydu. Stadion o qədər məsələn, Hayçu falan bəhman eləyə bilmədik, mandraja düşdük, el oldu, falan oldu. Yəni oyunçuların da özlərini bərait qazandırmağa çox haqqları var. Çünki mə bilim xal yuxarı idi, ular hazır idi. İstiqlal bizdən qabaq 4 gol vurublar, filan. Yəni bir sürü onlar üçün bahanalər var. Ona görə rahat oynayacaqlar. Bu təbii idi, yəni bu normaldı. Ora hətta indi sabahlar yəqin ki stadyumda olacaq. Amma dolmuş da olsa, ç 100, 100% yəni dolmaq da vacibdir. Amma bu o qədər də ə, qarşı tərəf üçün önəmli olmayacaq. Traktora Ola bilsin yani yardım olacak ama karşı tərəf dedim psixoloji baxımından və순 öncədən bular uduzublar oyunu elə gələcəklər. Və onun üçün əgər, yəni onun müqabilində, yəni buların bu rahatlığının müqabilində traktor timi stressi yaşasa, bəli, yəni uduzarlar. Yəni bu bir dənə təhlükətraktor timində budur. Yəni mənim özümün bu öz təcrübəmə əsasən buları deyirəm çünki bir neçə oyunlarını ə görmüşəm bir neçə oyundayanda bütün oyunlarına biz baxırıq. Yəni bizim ə, işimizdən biri budur, çıxıq traktoru təqib edək, traktoru əfrə verək, orada nələr baş verir, falan, o, o digər məsələlər başqa. Yəni digər məsələlərə də keçəcəyik bu axşam ətrafında geniş danışacağıq. Amma bu ə, sadəcə bu ə, rəvani məsələdir və rəvani baxımından, yəni psixoloji baxımdan əgər traktor oyunçularına inandırsalar ki, o inam olara versələr ki, yəni siz də rahat oynayın, yəni bu məsuliyyət, çünki dedim o bəzən elə məsuliyyətlər ə, insanları o rahatlıqdan yayındıra bilər. İnsan bir futbolist meydanda o zaman gözəl oynar və özünü bütün o ə, necə deyirlər, taktiki və texnikini irəiyə eləyə bilər ki, o rəvani baxımdan rahat olsun. O nədənsə çəkinməsin, nədənsə sıxılmasın. Hələ biz demirik pulları, paraları verirlər, verimlər. Onlar qətiyan o söhbətdədir. Biz hesab eləyirik ki, yəni bular müsəmməmdilər və 100% də belədirlər. Əgər ki bular sabahları bu oyunu udmaq üçün meydanə gəldilər, amma o tərəftərlərin qarşısında və eyni zamanda bir stress, yəni bular yaşayıdılar. O stress hansı oyunçudan gedib sorursan, desə də yox, mən o stressi yaşamıram. Buna inanmaq lazımdır. Hər bir oyunçu o stressi yaşayacaq tərəfdarlarla bərabər. Çünki dedim ona görə bu çox önəmli, əhəmiyyətlidir ki, uzun zamandan sonra ə, və bir sıra traktorun qabağında atılan maneələrdən sonra elə bir mərhələyə traktor gəlib yetişib gəlib çatıp ki, yəni bu ə, çox çox çətindir, yəni eyni zamanda bu qəhrəmanlığı əldə etmək o qədər də rahat olmayacaq. Çətindir, amma biz əminik, biz inanırıq ki, traktor qəhrəman, traktor qəhrəman olacaq. Bu inamla da biz Elə stadionlara gedəcək və timi də təşviq edəcək. Dedim, nəft öncədən, yəni uduzub gəlib meydanə. Yəni bular belə 10 sür rahat oynayacaqlar. Və o bayəs ola biləcək ki, bunlar daha yaxşı oyun nümayiş etdirsinlər. Yəni bu imkanı var. Məğer ki, dedim məsələ fərq eləyə, traktor oyunçuları eyni İstiqlalın qabağında oynadığı kimi rahat oyun oynayarlar. Və ə eyni zamanda müsəmməm, qərarlı, özünə inam, özünə etimad və üstəgəl 90 dəqiqi çıxmaq. Belə bir vəziyyətdə, çünki Niya İstiqlalı Tehranı məğlub elədi. Hələ mən qolların saylarını demirəm. La bir qolla da olmuş olsa, ona görə məğlub elədi ki, İstiqlalın oyunçularına heç bir fürsət vermədilər. Siz diqqət eləsəydiniz, 1-2 kiçik fürsət düşdü, ondakı yəni zəif vurdular. Onlar zəif əməl elədilər. O anlamda çün istiklala fürsət verilmədi. Onun üçün nəticə belə oldu. Fırsət verilsəydi, onlar gol vurardı və Traktor da təbii ki, ruhdan düşəcəydi. Bu nəticə ilə də nəticələnməyəcəydi, hətta uduza da bilərdi. Onun üçün bu önəmi nəzərə almaq və Traktor oyunçularına belə bir moral vermək ki, rahat oynasınlar eyni zamanda dedim, yəni bütün varcüzləri ilə və İstiqlalın qarşısında artı onun kimi heç bir oyunçuya hərəkət fürsəti verməmək. Və bu o demək deyil ki, mütləq xata ilə nəticələnməlidir. Məsələn, o etrachtlu oyunçusunun biri vurdub təpiklə o İstiqlalın oyunçusuna, o bu oyun dəyər, bu futbol dəyər. E, yəni bu şans atdı açıq yerə bu hakimlər, hər hansı bir davəllər onu ixtiraj edə bilərdilər. O gün yəni o haqqında söhbətdə getdi filan. O mütəxəssisçi orada danışırdı. O haqlı deyirdi əslində. Yəni vurmanın da bir yolu var, bir texniki var, bir filan. Yəni sən açıq-açıq top qala qala tərəfin qardından o cür təpici vurasan. Yəni penalt imkanı fürsəti verilməməli. Bilmirik hakim kimdir, davər kimdir, nə sifar işi alıb, nə olacaq. Bilirsiniz, hər halda traktorun başı bəlalıdır bu məsələlərdə. İranda sifariş çoxdur, ədalət yoxdur. Yəni bunu da hamı bilir. Bu günə qədər Traktor əgər hər hansı bir nəticə əldə etməyibsə səbəbi budur. Və son dedim, keçən dəfə də dedim, son bir neçə ay müddətində bu liqanın sonlarında çox Əli Dayinin o dəvər rüşvətindən sonra adamı çəkdüsüb sübut elədilər, uzaqlaşdırdılar, filan elədilər və bütün bu olaylardan sonrakı bunu nəzərə alsaq, dəvərlər bir qədər ən azından Traktor dəvərləri vicdanını ə mən demirəm 100, 100% amma əməl ediblər. Ə əgər belə əməl olsa traktor öz güdratına, öz gücünə inanır, eləyə bilər nəticə alsın. Amma hər halda əgər ayrı-ayrı əllər olacaq, bu tamamilə fərqli bir məsələdir. Ona görə də yəni bunu biz bəhs edə bilmərik, bizlik də deyil. Ə hər halda umuruq ümid edirik ədalətli olsun və ədalətli olan halda 100, 100 yəni nəticə bizimlə olacaq qəhrəmanlığı, yəni ilk dəfə də olmuş olsa təkrardır. alacaq ki beləliklə də biz biz də, siz də hamımız bərabər sevindirəcəyik. Bir klip var, təzə yeni klipdir. Ə, sağ olsun dostlardan biri göndərib. Ə, onu sizə təqdim edirik. Ondan sonra biz söhbətimizi davam edəcəyik bərabər ə traktorla bağlı hələlik bu vaxtda danışmağa, yəni xeyli söhbətiniz var, təkliflərimiz var. Buyurun. el üreği aktı geldi indi birleş vakti geldi ağzarı baytan traktör hem oya koyan traktör ağzarı baycam traktör hem oya koyan traktör türkçeli sözler veripti türkçeli sözler veripti tabrıza dünya gelipti tabrıza dünya gelipti bir oldu söz bir oldu Meydancan dedin candan həmadan titrəyər indi bu meydan Azərbaycan dirəxtdir yurdum ağalxan traktor Azərbaycan dirəxtdir yurdum ağalxan traktor Umudan sens geldi kardaş Vakti bir <laughs> kardaş kutsallaş Sunduzun unduzlarından Kaşkayın her kızlarından Sunduzun unduzlarından Kaşkayın her kızlarından Sens gelir yaşa o tıraktır Eş gelir

ə bu məzmunundan da belli idi ki, dəvətdir. Yəni Azərbaycan fərq eləməz Ərdəbilli muğanı, sulduzu marağası, vurmıyası, mianası, xoyu, maqısı, mərəndi, ə, nə bilim cərgəri, Azərbaycan Azərbaycandır, fərq eləməz. Ona görə biz aminik ki, sabahları hər yerdən axın olacaq, hər yerdən gediləcək. Və indidən dedim, yəni o zürçü bizə də məlumat gəlib şəhərlərin bir çoxlarından ə gediblər və stadionun qurt dərəcsindədildilər. Orda çadır vurublarsa, həmin stadionun ətrafında ki, sabah saat 12-də ki, biletlər yəni satılmağa başlayacaq və biletlərini alsınlar ta 7:30-da, yəni oyun başlayacaq saat hər halda rahat bir şəkildə eləyə biləsinizlər ki, stadionda olsunlar. Və yerə gəlmişdən mənim bir tövsiyəm var. Ə bunu bir nəsinə həvəf etdimişiz, yenə də təkrarlayaram. Gənclər həmişə dəlqanlı olur, bir qədər ə, emosional olur. Təbii, bu təbidir. Enerjili olurlar. Ona görə o və bunu nəzərə alaraq ə, oyuna qədər şuarlar verib özlərini yormasınlar. Yəni 90 dəqiqə sabahlar səs lazım olacaq traxtura. Yəni o 90 dəqiqə az müddət deyil. Yəni 90 dəqiqə İran dövləti elə icazə versə, Təbrizdə bir dövlət qurarlar, hökumət qurarlar. Yəni çox vaxt o o anlamda o mənada mütləq yəni o enerjini saxlayın oyunun başlanqıcına yəni oyun başlanandan sonra 90 dəqiqə sakitlik olmasın. Yəni o or orada o adamlar ki gəlirlər, otururlar, nə bilim danışdıyırlar və yaxud hər hansı bir vaxt keçirmək üçün əs onlar getməsələr daha yaxşıdır. O adamlar stadiyoma qoyulur, çöldə qalan bəzən qalırlar çöldə. Şansidələr istəyirlər ki, ordan səs versinlər o səsə. Amma yer dol olduğu üçün içəri girə bilmirlər. Amma biri bir də də gedir, orada oturur. Özdəki ya qara köynəklə, ya ağ köynəklə filan heç əhəmiyyət vermir. Yəni bu çağırışlara, rənglərə, filanlara bu yəni belə olmaz. O millətə qoşulmaq lazımdır. O əlbəttə bu iddələr çox azdır. Say baxımından çox-çox azdılar. O şərait yəni yarasınlar ki, ta o təşviq yek parçə olsun. Yəni hər kəs bir nəfər kimi bu məsuliyyəti hiss eləsin. Çünki dedim söhbətimizin gedişatında yenə də bu məsələyə qaydarıq toxunarıq. Mən verilişin əvvəlində Gəlan oyunun danışlığı, yəni o oyundan sonrakı oyunçularla nələr danışır, onun filmini izləmişdim, baxmışdım və məzmununu sizə tanış elədim. Dedim ki, nələrdir, filan. Film əfrot e, olabiləcəyi hazırdı. Biz elə filmi cəyəq təxminən özünüz də görün. Baxın görün ki, yəni bunlar nə qədər kin nifrəti var. Yəni Azərbaycan traktor avət traktor hətta oyunçularına kimliyindən asılı olmayaraq. Xüsusilə də yəni Səman Nərimancahan haqqında dedici o ki, yəni balaca boy onu deyir. Hər hazırsanız filmi biz təqdim edirik. Buyurun. <applause> توپ معمولی رو گرفته و ورده بالا کاشته فلان فلان شده میگه به نمیگی با باش کاش خب تو چه میشینی در میانی همینه دیگه دفاع ما این ستاشون کنیم چیره عین ای. این ستاشون یارو اینقدر شده ستاره زمین سی و شیش دفعه دیری کرده بابا یک در مقابل هیچی رد چه برو Bütün timişo andızı, yəraradat şomahas. Xəjalat məkəsiniz. Və. Bu, yəni fars mədəniyyəti fərhangidir. O siqnalların yerinə bilirsiz. Hamsa söyüşdür. Yəni orada oyunçularına söyüş verir. Danışanda bunlar gəlirlər. Saqqal qoyublar, Hizbullahdılar, Allah adamıdılar, nə bilmim, nələr, nələr. Elə danışırlar ki, guya biri var idi o, Təbrizdə gördünüz ə bir, bir çadır atmışdı başına. O Əli Dai də onu zindana verdi. Adı da yadımdadır, Mailikuhan. Yəni bular bular bunların fərhəncidir. Buların mədəniyyəti budur. Amma dilləndirsən hansı bu fərhənc, bu mədəniyyət falan və falan. Yəni orada deyir ki, boy bu boy bu, bu böyləcə olmuşdu meydanda Ulduz deyir. Niyə icazə verirsən? Niyə boyla deyirsən? Əvəl Abdulla Zaman Narimancahan onun özgələn oyun özünə yekədir. Bir də nə vaxtdan boy şəxsiyyət bilindirir. Boy insanın yani kimin olub olmadığını bildirir. Yəni dedim bular şəxsiyyət baxımından özləri üçün az gətirirlər, azdır şəxsiyyətləri. Ona görə də yetənə yetib-yetmeyənə bir daş atmağı bular bacarırlar və həyatı boyları ilə məsələyə belə yanaşıblar. Yəni bular oyundur, fəciətdir, dünya dağılmayıb. Bir tim uduzar, bir tim uduzar. Mən dedim, dedim, mən özüm heyrətə gəldim. 120 min insanın qarşısında 3-0 hesabı ilə traktor e, Sivahan timindən məğlub oldu, amma durdu. 15 dəqiqə Sivahan timini təşviq elədilər. Həqiqətən, get bir, bir adam stadiondan getməmişdi. O 3 gol yemişdi. Axıra qədər oturdular və durdular ayaq üstə Sivani təşviq elədilər. Buna deyirlər mədəniyyət. Buna deyirlər fərhang. Yoxsa sən uduzubsan, gəliclə həm qarşı tərəfə təhqir elə həm Ə, ə o başqa öz oyunçular o cür təhqir eləyirlər özlə söyüşlə. O səndən nə ədəb öyrənəcək? O səndən, o səndən hansı o tərbiyəni alacaq? Sən ki sər müəllimsən. <coughs> Özündə iddia eləyirsən ki, yəni ə, ilk dəfə olaraq traktoru mən elədim, mən bil elədim. Halbuki timin özün 7-8-ci yerdəsən. Bular Firdostifur buları yaymaz. Yəni bunları gətirməzlər, yaymazlar. Amma yaymalıdılar, əslində göstərməlidilər. Əslində o bilmirəm, hər halda ailə baxır, o siqnalları da götürmək lazımdır ki, görsünlər ki, bu adam kimdir, bu adam nəcisdir. Bunlar niyə belə bu ədəbiyyatla, futbolda danışanda deyirlər ki, futbol məhvolu futbolda elə onun kimlər məhəbbətləyib. Qalən o kimlər bu futbolu bu günə qoyub, bu vəziyyətə qoyub. Mən təşəklər dönürəm o klipli ki yayınladıq və çağırışdır bütün şəhərlərdən, şəhərstanlardan ki sabah üçün. Bu çox əhəmilidir bizim həm vətənlərimiz üçün. İndi hər halda nə oyunlarda nələr baş veribsə keçmişdə bütün oyunlarda o geridə qaldı. Hətta istiqlalda o 4 biz oyun nəticə də tarixə düşdü, qaldı geridə. Qarşıda yəni sabah mühüm bir oyun var. Yəni talih həll edici bir oyundur. Bir ilin zəhmətini və eyni zamanda həm də 40 ildən çox bir timin eee yəni sərtici zəhmətlərin nəticəsində ilk dəfə olaraq o cama yəni qəhrəmanlığı əldə etmək istəyir. Burda əgər traktor qəhrəman olarsa, söhbət millətin qəhrəmanlığından gedir. Çünki hər kəs hər tim haqqında bunu demirlər, amma hər kəs gəlib səhr müəllim olub traktor timinə Onun birinci sözü odur ki, traktor tərəfdarsız, heç kimə, heçbə heç kimdir. Və bu da həqiqətdir. Ona görə deyil ki, bu, yəni oyun baxımından yox. Burda milli məsələ var. Burda Azərbaycan məsələsi var. Bunu Toni də bilir. Və sifarişlər də verirlər. Onu demək, bunu demək, danışmaq, falan eləmə, əvvəllər bilirsə, çünki o məsələnin mahiyyətini tutub bilir ki, ora gələn tərəfdarlar, ora gələn o gənclər Azərbaycan üçün gəlir. Vətənnə, Azərbaycan olaraq, yəni vətənnə sevənlər ora toplaşır, o qurt dərəsinə gəlir. <coughs> Bu çox əhəmilidir. Buna görə də bütün şəhərlərdən hər yerindən kimin imkanı var, hələ vaxt çoxdur. Səhərlərdə səhər <coughs> İranın hər nöqtəsindən yuxudan qalxsa, tezdən minib gəlsə, vaxta qədər Təbrizə çatdıra bilər. Saat 7.30-da başlanacaq. Ardabil yaxındır, Muğan yaxındır, təbii ki, Zəngəcan yaxındır, Məhədan yaxındır. İndi bəlkə Qəzvin, Tehran biraz uzun uzaqdır, amma onlar da eləyə bilərlər, çıxsınlar. 7-8 saat yoldur. Yəni özlərini çox rahat bir şəkildə ora çatdıra bilərlər. Və futbol sevənlər, vətənnə sevənlər mütləq gələcək. Çünki sabahlar, mən bir müsahibə də oxudum, bir hansısa bir adını bilmədim, Məsaədə adında bir şəxs idi, müsahibə eləmişdi ki, bu Azərbaycan haman Azərbaycandır, traktor da haman traktordur. Siz görəcəksiniz ki, Saba stadionunda heç kim olmayacaq. Yəni düzdür, bu bir qədər anormal yanaşmadır, anormal müsahibədir, amma hər halda indidən, yəni bu təxribatlar başlayırlar. Nümunə falan da göstərib. Nəbili diplomasiyası əhmiyyətində bir iş görə bilmədi. Özü bilir ki, yəni nəft Tehran'a ucduzacaqlar, -uz falanlar. Bir psixoloji bir təsir, yəni göstərmək üçün bütün bunların hamzını üzə çəkirlər, önə çəkirlər ki, ta bir də gənclər, cavanlar bəlkə inandıra bilər. Amma yox, məsələ elə, elə deyil. Dedim, bu Azərbaycan futbol tarixində ilk addım olacaq. Yəni sabahlar bir tarix yazılacaq. O tarix ə, hər cəhətdən əhəmiylidir. Birinci cam, onu yani, o, o kapi gətirdilər, o camı gətirlər ə, yəni Kupa'nı gətirdilər Azərbaycan'a, 1 il müddətində yəni qalacaq Azərbaycanda, Azərbaycanın yəni tarixində ilk dəfə Traktor <coughs> o Amanul Liqanın qəhrəmanı olacaq, yəni Ligibertlərin qəhrəmanı olacaq. Düzdür, demirəm qəhrəmanlığı olub məsələn Cami Həsəbdə, ondan qabaqcı Cami Həsəblərdə falan, amma Ligibertlər olaraq ilk dəfə mən səhv etmirəmsə, Traktor yəni qəhrəmanlığı əldə edəcək. Bu da çox önəmlidir, çox mühümmdür. <coughs> Və bir tarix yazılacaq ona görə ki ə, yenə də bütün şəhərlər plakatlarla hələlə verəcəklər. Ə, nə bilim Zəngəcan, Sulduz, Muğan, Ərdəbil, Urmiya falan hər kəs öz plakatları ilə meydanda olacaqlar və bir daha, yəni Azərbaycanın vəhdətinin, intisicamının bunları göstərəcəklər ki <coughs> belə fürsət olanda biz toplanırıq, bizə şərait yaradılanda biz gəlirik, yığılırıq eyni xal eyni millətik və müdaddahidik. Yəni bunlar çox-çox əhəmilidir. Çox Şuvarlar təbliğ eləyirlər. Mən o şuvarlara dayanmaq istəmirəm, müdaxilə də etmək istəmirəm. Məsələn, Azərbaycan şuvarını oxunmağa, Azərbaycan sənsə mənim şuvarını milli, yəni surud, <coughs> daha doğrusu onu stadionda səsləndirməyə çıt tövsiyə edə bilər. Çi saat 7.30-da başlayacaq. 7-də bunu bütün stadion, yəni 1 2 3 Yəni sözündən sonra hamı eyni tonda, eyni səsdə stadion stadionda başlasın. Bu da təbii ki, ora gedən şəxslərin öz məsələləridir. İstərlər oxullar, oxumazlar, ayrı bir məsələ dedim. Bunun üzərində dayanmaq istəmirəm, amma bu tipli, yəni məsələlər o əsas şüarlardan sapdırmamalı. Yəni insanlarımızı milli şüarlarımız çox əhəmiylidir. Yəni ondan mənim öz düşüncəm üçün ondan daha vacib, məsələn, Səid Mətimpur Azadlıq şovarı daha əhəmilidir. Və yaxud Bakı-Təbriz-Ankara və yaxud Təbriz-Bakı-Ankara, biz hara farslar, hara, bu şovar daha çox önəmlidir. Biz o elə meydanlarda elə şovarlar verməliyik ki, orada o düşmənin o ki, Azərbaycana düşmənçilik göstərir, məhsulları olsun, radio-televizyonu olsun, beyt rəhbərəsi olsun, nə bilim Hər hər bir qurum ki biz bilirik ki bu məsələ ilə düşmənçilikləri var. Ona görə onların yəni qəlbinə xəncər çəksin bu şuvarlarla. Yəni milli şüar, milli şüar deyəndə məsələn Azərbaycan var olsun istəməyən kör olsun. Bu artıq şüar demək olmaz. Yəni bu elə bir şüardır ki bu İran özü də xoşlayır. Məhsullar da, etlumatlar da xoş deyir ki, bunu daha təşviq eləyin, qoy millət bunu desin, bunu danışsın, başqa şüvar verməsin. Azərbaycan o bir tərəf deyir, yaşasın. Yəni bu şüvar deyil. Yəni bu bir həqiqətdir. Yəni bunu, bunu nə biri etiraz edə bilər, nə bir-birindən ala bilər, Azərbaycan yaşasın. Nə is bu məsələ ilə Xaməneyinin də məşğulluğu yoxdur. Ruhani də məşğulluğu yoxdur. Azərbaycan var olsun istəməyən kör olsun. Heç birisinin məşğulluğu yoxdur bu məsələ ilə ama dedim əgər Təbriz, Bakı, Ankara, biz hara farslar, hara bəl. Əfqanistan siz indidir Azərbaycan bizim müşkilləri var. Və yaxud digər milli şuvarlarla Səid Mətin bura azadlıqla müşkilləri var. Digər yəni ayrı-ayrı cəryanlar ə, türk dilində mədrəsə olmalıdır hər kəsə müşkilləri var. O şuvarlarçı lazımdır. Həm daxildə Yəni onun effekti var həm xaricdə. O şuvarlar lazımdır. Yoxsa bir də nə məsələn, misal üçün deyirəm. Bir Amerikandandan da soruşsun deyir ki, yaşasın Azərbaycan. Bu da soruşa deyəcək ki, yaşasın deyir Azərbaycan falan. Bir şey deyil yani. Bu mən demirəm. Yəni hər halda o stadiyoma gedənlər özləri də ha bilər təbii ki, nə şuvarlar verəcəklər, amma sadəcə budur ki, o məqsəddən yayındırmamaq, o sapdırmamaq bu istiqamətdə bəzən atırlar bilərəkdən ki ancaq başqa şuvarlara getməyin bizim şuvarımız budur. Milli şuvarımız budur. Ayrılıq şuvar səsləndirməni elə onun da dövlət özü istəyir. Ki orada belə bir şuvarlar verilsin. Görürsüz o şuvarlar rahat şəkildə yayılırdı. Heç bir məsələlərdə yoxdur. <coughs> Firdostpur da yayır. Çünki dedim önəmli bir şuvardır. Artıq bəlkə bir 15 -20 il 20 il bundan qabaq mühüm idi, önəmli idi amma indi fərq eləyir. Biz nə vaxta qədər 10-20-nin il, şüvarında səsləndirəcəyik. Biz elə şüvarlar verməliyik ki, orada o millətimizin o haqq səsini dünyaya çatdıraq. Və ayrı-ayrı ayrı siyasi şüvar. Stadionda siyasi şüvarlar səslənməlidir. İndi bu dillə bağlı ola bilər, zindanlarımızla bağlı ola bilər, bütövlüyümüzlə bağlı ola bilər, istiqlalliyimizlə bağlı ola bilər. Nə bilim, rüşvətlə bağlı Yəni nə qədər şüvar verə bilirsiz, verin. Rüşvət məmləkəti baş götürüb gedir. Eləb həman bu futbolunda da mövcuddur. Fəsadla bağlı. Məvadd-ı müxəddir bidad edir. Yəni o qədər yəni şüvarlar var. Azərbaycan Urmuğölü ilə bağlı şüvarlar davam etməlidir. Bu adların dəyişdirilməsi ilə bağlı şüvarlar olmalıdır, verilməlidir. Yəni dedim, sırf siyasi şovlar bu bu məsələ haralda sabahkı oyun, o izdihan geyriqabili, yəni məhar və kontroldu, imkansız. Biz dəqiq məzmundan xəbərimiz yox, amma aldığımız məlumata əsasən guya stadionun girişində çöldə bir sıra təlimlər keçəcəklər. Ora içəri girənlərə təlim verəcəklər. Çinə etmə, etmə. Məzmun bilmirisiz nədir? Yəni bunların hədəfi nədir, məqsədi nədir, nə, nə demək istəyəcəklər? Və yaxud bəlkə deyəcəklər ki, bu ayrı-ayrı şovarlar verməyin, nə bilim nəzmə bir-birinə vurmayın, falan. Çox şeylər deyəcəklər, amma O millət özü bilir nə iş görəcək. O millətə təhsil keçsələr də o millət çoxdan təlim-tərbiyəsini alıb. Yəni hər hansı bir molla, hər hansı bir nə bilin itdilatı, hər hansı bir aşvurası, yəni ləşkar aşvurası filan ki, bunlar daha çox kontrolundadır da traktor bilirsiniz. Yəni bunların təlimindən daha çox özləri təhsil alıblar, bilirlər nə iş görəcəklər, nə edəcəklər. Onların hamısı demək istəyirəm, yəni sahlasalarda desələr də müqavimət də göstərmək lazım deyr. Bəli deyən keçincədir. Yəni ə, buna görə dirənmək lazım deyr ki, yox, ə, siz elə edirsiniz, belə edirsiniz. O baxımdan OK oldu. İçəri keçəndən sonra hər kəsin özüçi var, hər kəsin öz ə, görəvi var. Orada təbii ki, bu görov da dedim ə, birinci ə oyundan öncə şuar verib özünü yormayın qətiyən bu işi görməyin. Bunun üçün sizi təşviq edilənlər də olacaq bir sıra bir adamlar. Başlayacaqlar şüvar verməyə, sizi yormaq üçün. Bunu qətiyən etmək lazımdır. Oyun başlananda nə qədər şüvar verirsiz, nə qədər yəni quşqurursunuz, falan, çünki lazımdır da. Ə enerji verəcək timə və mütləq yəni timin qələbə qazanmasında çox-çox mühüm yəni rol oynayacaq. Bunu unutmaq lazım deyil o adamlar çü nə bilməm ayağa durma, otur yerə və olur bəzən filmlərdə də biz görürük ki, qışqırır ot yerə, ot yerə, ot yerə filan. O o onlardan yəni el seçin. Qoyun orada dedim 90 dəqiqədir. Ayaq üstü də olmuş olsa insanlar o həyecanla östümlərini yəni təşviq eləsinlər, şərait yaratsınlar. Timdi ola bilincə hər halda futbolda gol yeyə bilər birinci bu Gol yeməklə hər hansı bir susqunluq yaranmamalıdır. Yəni adətən elə deyil, təbii ki, bizdə bir neçə dəfə eyb yox, eyb yox və sonra yenə yəni təşviqləri davam edirlər, belə olmalıydı. Yəni ola bilər, o timdir dedim, futboldur, hər şey, hər hadisə baş verə bilər. Ümid edirik ki, yəni traktor yəni ilk golu vursun və elə o cür də qələbəni davam eləsin, amma hər halda hər ehtimalata qarşı qəfil Yəni bir şərait yaranar, bir gol yeyərsə, bu hər hansı bir tamaşaçı gəllərin susmağına səbəb olmasın ki, bu da ə, bir <coughs> məsələdir. Bəzən də qarşı tərəfə, bu mən hakimlə bağlı bir neçə cümlə xatırlamaq istəyirəm. O soydaşlar ki, hal-hazırda bizi seyredirlər və sabahlar gedib bu futbola baxacaqlar. Ə, hakim məsələsində hakim <coughs> Hər xətanı bilərəkdən eləmir. Bəzən bilmədən, görmədən, bəzən ə, görürsən ki, elə bir vəziyyətdir ki, qərarı səhv verir. Hər şey yəni düşünülmüş şəkildə ola bilməz. Belə belə hallarda mütülləq yəni hakimə qarşı təhqiramiz ifadələrdən istifadə olunmasın. Olur bəzən, çox hallarda, məsələn, bir görsəm xəta olur, qışqırırlar, bir şərəf, bir şərəf filan. Bunı dəfələrlə biz stadiyumda stadiyumda eşitmişik bu işləri görməyəm, bunları eləməyim çünki o hakimi bir qədər də daha da, yəni təh, e, təhrik eləyir ki, qərəzli e, addımlar atsın. A e, o anlamda, o mənada, yəni bunu gərək nəzərə almaq lazımdır. Sona qədər gözləmək lazımdır. Əgər hər halda sonda ə, insanlar aralarda stadion bir 75.000 nəfərdirsə, biz həmişə ora 80-90.000 adam gəlir hər il. Yır... Onlar qərar verə bilər ki, sonda hakim düzgün qərar verdi və yaxud yox, düzgün qərar vermədi. O zaman bəli, istədin eləyə bilər. Yəni bu insanların ə, hər yerdə də var. Buna görə də heç bir, yəni maneəçilik falan da yoxdur. Ən azından bir qulaq qırması yanı yəni, verilir. Bu anlamda bu baxım, bu ayrı bir məsələ. <coughs> Başqaları toxunacağı məsələ Bəzən təşviq eləyirlər ki, tərəfdarları qarşı tərəfə də, yəni hörmət eləyin, gol vurdu təşviq eləyin, nə bilim, yaxşı hərəkət elədi təşviq eləyin, filan elə. Yox. Qətiyən belə bir şeyə getməyin. O siz o qarşı tərəfi təşviq etmiş olarsınız. O insanlar bu mizbanlıq nədir? Mizbanlığın elə əsas ə, demək olar ki, bir növi puanı bulardadır ki öz torpağında oynayır, yer özünündür, torpaq özünündür, cəmiyyət onundur, tamaşaçılar onundur. Hər bir şey. Yəni bu xial rahatla oynayır, qəläzmlə, iradə ilə oynayır. İmkan qədər onların ayağına top düşdü, fitabasını təhqir eləyin. Mən demirəm söyüşlə, filandan yox. Yəni fitlən, haylən, küylən, filan bəhmən bacardığınız qədər, yəni onların o hətta qələbəsini belə soyuq göstərin. Dədim necə bular görürsüz? bütün mətbuat Perspolis və İstiqlaldan yazır, onları təşviq eləyirlər ki, milləti töksünlər stadiyoma. Hətta deyirlər ki, elə bir vəziyyət yaranacaq ki, final Təbrizdə kölgədə qalacaq. Ona bunlar əlləşir, cəhd göstərir. Onun üstündə, yəni siz də, yəni meydanda qarşı tərəfin, yəni Neft timinin hətta onların yaxşı bir atdığı passı belə fitə basın. Yəni o azaddır, yəni bunu hər bir tamaşaçı eləyə bilər dedim təhqir olmamaq şərti ilə təbii ki hər şey eləyə bilərsiz ki o qarşı tərəfin yəni oyununun yaxşı oyununu belə zəyif göstərmək, ən yaxşı oyununu belə zəyif göstərmək. Bunlar bir sıra yəni tövsiyələrdir. <coughs> Məsələ sabah üçün daha çox mən istərdim ki, onun üzərinə dayanaq ki, stadiyoma getmək digər yerlərdən. Yəni bu stadionun daxilindəki elə bir işlərdir ki, bunu artıq böyük bir təcrübə var. Bizim həmvətənlərimiz görüblər, bilirlər. Böyük bir təcrübəyə malikdirlər, amma stadiyoma getmək hər fərd olaraq bir-bir əsluq məsuliyyət hiss etməliyik. İmkan biz demirik işinizi atın, ailənizin boğazından kəsin gedin, bilet alın. Yox. Yəni bu da insafsızlıqdır. Yəni buna görə də hə bu cür də deyil, amma o adamlar ki vaxtı var və ən azından 5000 tuman verib bir dənə bilet ala biləcək, yada ki bir 20-30 min tuman verib bir Təbrizə gedib gələcək. Mən bilmirəm biletlər nəcəyədir. Yəni insanlar neçə gedib gəlir. Hər halda xərzdidir bütün bunların hamısı doğrudur. Bu adamların da imkanı var. Təbii ki Təbrizdəkilərin hamısının boğurcudur. Təb təbrizdə yaşayanlar, Təbriz ətrafında yaşayanlar bəhanə gətirə bilməz. Çünki həm cümədir, iş yoxdur, həm də gecədir. Saat 7.30-da başlanacaq. Hər bir şərait var ki, insanlar ora axın eləsin, gəlsinlər. Onların hər hansı bir üzri necə deyirlər, qəbul olunmazdı, amma Şəhrsandan gedənlər razdır. Şəhərlərdən dedim indidən çadırlar vurublar. Və dostlardan biri bir komment yazıb, guya ki bilmirik nə dərəcədə burada məntiq ola bilər. Bəlkə də belədir falan da, amma onun o mən təkrər etmək istəyirəm ki, ki guya bunu 7-30-a bilərəkdən salıblar bu oyunu, get salıblar. Çünki həqiqətdə bu da var. Həmişə elə yayım özündə də ən uzun gündə də hər zaman 5-dən gec yan olmuyor. Yəni ən geci 5 olub. Traktorun oyunu bəlkə 6 da ola bilər indi bilmirəm nə vaxtlarsa. Amma bunu nədənsə 7.30-a salıblar. Yəni bunların məqsədi budur ki, 7.30-da təxminən saat 11-a zada futbol bitər, qurtarar. Və hər kəs stadiondan şəhərə daxil olana qədər 11 bəlkə 12 falan gec olar və bunlar ə qələbəni qeyd etmək üçün Təbriz şəhərində bunlara fürsət olmur, vaxt olmaz. Ə, və hər kəs məcbur olar evlərinə gedə. Ona görə də belə bir təklif edə bilər, təklif edə bilər ki, xanımlardan, ailələrdən ə, yəni imkanları varsa, yəni qələbə anını həmən tökülsünlər xiyabanlara, küçələrə və bu qələbəni qeyd etsinlər. Təbii ki, küçələrə tökül deyəndə söhbət qələbədən gedir qələbəni qeyd edəcəklər. Orda yenə də milli şuvarlar səslənəcək, milli şuvarlar veriləcək. Həmişəki kimi, həmişə olduğu kimi. Amma hər halda sanıram ki, əgər təbii ki, qələbə olacaq şübhəsiz. Amma qələbədən sonra hətta onun ki, bir də olsa orda olan o 100 120 min insan təbii ki, şuvar verə-verə, yəni Təbrizə gedəcəklər. Yəni mərkəzlərə gələcəklər. İndi orada Abrasandı, çarrahdı. Biz bilmirik. İndi hər hər halda özləri daha çox adətən hamı bilir ki, yəni Abrasana toplaşırlar. Orada daha çox geniş yer olduğuna görə və ə, bu məsələ orada daha çox ə, qeyd olunur. <coughs> qısa bir ara alaq, aradan sonra yenə də qısa bir söhbət edib, daha sonra biz növbəti mövzuya keçəcəyik. Buyurun. taşlar verdiler el yeryüzünde yer yüzünde saldılar bell, el, el. bir daha biz kazandık yaşa dadandık yaşa direktör yaşa bir daha biz kazandık yaşa işten dadandık yaşa direktör yaşa geldi göylere DÜŞ yası güvendi hep SENE sen sen ile kahraman zafer kazan her zaman yaşa tirak yaşa sen sen ile kahraman zafer kazan her zaman yaşa tirak yaşam. yaşa davam edirik. Jozar klipdən sonra mən təkrar edirəm, verilişimizin birinci qisməti traktorla bağlıdır. Sabahki oyunla bağlı ola bilsin ki, yeni tamaşaçılarımız var. Bir məsələyə də mən qısa toxunmaq istərdim. Hamid Lək məsələsində bu hər halda bunun üzərində indi düzdür də artıq oyun bitir, bir dənə oyun qalıb. Amma bunun müşçülü var. Müşçü sandran bunun rəvani məsələdir, bunun məsələsi o buna görə də əgər yəni sabahları hər hansı bir bunun tərəfindən müşkil olmasa 100 yüz, yəni traktor qəhrəmanlığını qeyd edəcək. Bir sözlə yəni hamı, həm həm Təbrizdə olanlar, həm bütün Güney Azərbaycanda olanlar, xarici də olanlar hər kəs yəni bu qələbəni qeyd etmək üçün hazırlaşmalıdır. Sabah qələbə günüdür, sabah qəhrəmanlıq günüdür və biz hər hansı bir vəzifə ilə, demirəm nəyisə zorla və yaxud kiminsə haqqını yeməklə yox, <coughs> doğru qanunun yoluna, hər hansı bir vəzifə ilə, yəni bu qəhrəmanlığı ə, almalıyıq. Buna çox yəni, ə, da çox məsul olan, yəni məsuliyyətli olmalıdır. Bunun üçün yəni burada bu adamlar, şu məmurlar ki, indidən ə, tapşırıq alıblar, nə bilim cəvanları, gəncləri, falanları, bəlkə əziyyət üçün bunlar bu gün hər şeyi qoysunlar kənara. Bu gün ora gələn gənclər, cəvanlar o qələbəni əldə etmək üçün gəlirlər. Onlar da gələcək həmrəylik eləyirlər. Yəni bütün məmurlar, bütün məhsullar, bütün başqa məhsullar, bütün oyunçular, yəni hamı məhsul olmalıdır. Hamı bu məsələni, bu qələbəni qeyd etmək üçün hazır olmalıdır və müft, yəni bunu əldən verəsən Sonra da oturub peşmançılıq eləyəsən ki, el olmasaydı, belə olacaqdı, filan olacaqdı. Buna yer yoxdur. Yəni sabahları hər hansı bir bəhanəyə imkan verməmək. Yer yox. Bunu yəqin ki, Tony Oliveira da bilir. Bunu bütün oyunçular da, yəni bundan xəbərləri var, bilirlər. Bunu bütün məsullar da bilirlər. Yəni hər kəs bunu başa düşür ki, ayrı bir çıxış yolu yoxdur və ona görə də bu qələbə mütləq aldə olunmalıdır ki, əsas yəni yük yenə də düşür tərəfdaşların üzərinə ki, o tərəfdaşlar ki, bu gün çadır qrupları stadionun kənarındadılar, gözləyirlər, səbaha gözləyirlər, səbirsizliklə gözləyirlər o, o an, o vaxt gəlsin, çatsın. ki, mən bir daha təkrarlayıram ki, oyuna qədər şuvarlardan heç kim özünü yormasın. Çünki 90 dəqiqə lazım olacaq o şuvarlar və Oralın yediyəllər oyunu gördüyünüz bu səhnəçi var. Qurt dərəsidir. Bura Səhənə stadiony mudur çü. Qarşı tərəf üçün həqiqi bir cəhənnəmə çevirmək lazımdır. Yəni əks təqdirdə dedimm, onlar da elə-belə sıradan bir tim deyil. Yəni onlar da gəliblər, udmağa gəliblər, onlar da qəhrəman olmağa gəliblər. Musavi də ki məllidir ki Sipahanı qəhrəman edəcək. Əlbəttə əgər Sipahan o yəni Saypanı məğlub edərsə Bu da. Yəni bilinmir, futboldanma hər şey baş verə bilər. Heç kəs yəni nə Səbahan və bu məsələdən vaz keçmək istəyəcək nə neft, nə traktor. Amma onların əgər bir 70% şansı var qəhrəmanlığa, traktorun 100% . Yəni 100, 100 gərək əlində cəm indi ki Təbrizdə də onu saxla. Söhbət bundan gedir və bunun üçün hər kəsin stadiyoma getməsi bir fərd olaraq məsuliyyət hiss etməsi getməsi və bu qələbəni əldə etməsinə kömək olunması labuddur. Ə Ammatə təşəkkür edirəm. Yəni xoş gördük, bir daha biz bu gün verilişimiz iki xidmətdən ibarətdir. Birinci traktor, ikinci yəmənlə bağlı olacaq. Amma istərdim elə traktorla bağlı o biri mövzuya keçməzdən sizin də fikirləriniz, bəlkə təösləriniz var? Əlbəttə Cavad bəy, mən həm sizə, həm Söz yaşlarımıza salam arz edeyim. Tövsiyə yox, amma fikir vardır. Siz, yəni atəli danışdıq. Sabahın, yəni cümə gününün oyunu çox mühim bir oyundu, müsabiqədir. Mənə elə gəlir ki, yəni bu cəvviddən, abı havadan ki, eşidirik, yəqin stadion dolacaq və o stadionun ətrafında da dağdan baxacaqlar, təpələrdən baxacaqlar oyuna ə indidən biz eşidirik ki, Ərdəbil'dən otobuslarla gedirlər, Urmiya'dan gedənlər var, Zəngəndən, Tehran'dan gələnlər var. Ə, sonra Həmidan'dan, Sarav'dan, Sonqordan, Qurvədən, Bicardan, yəni bir çox türk nişin yərrər, türk şəhərlərindən ə, ora axın vardı sabaha. Ə, Qoşaçaydan, Sulduzdan ablın mahçıdan hər yerdən indi gedən var. Görürük, eşidirik. Ə e, amma maraqlı bu idi ki, dediyiniz kimi, əgər hər hansı bir İranın dövlətinin tərəfindən hər hansı bir plan olmasa, traktorla qarşı traktor qəhrəmandır. Əgər biz yüzü bölsək, məsələn, bu yüzdən neçə faizi Tehranın e, neftin şansı var, neçə faiz traktorun şansı var? Mütəxəssislərin hamısı şans verirlər Traktor üçün. Həm Traktor yaxşı oynayır, həm son zamanlar daha da yaxşı oynayır, həm oyun Təbrizdədir. E, Azərbaycanlar stadionu dolub da daşıdıracaqlar. Və e, yəni heç bir bəhanə yoxdur ki, deyək məsələ Traktor bunu uduza bilər. Amma futbol da dediyiniz kimi demək olmaz 100% yüz demək olmaz futbolda nə olur? Musabiqədir, oyundur, biri zədələna bilər, biri səhv eləyə bilər. Bəzən səhv üstündə e, deməli bu müsabiqəni udza bilər. Eee məncə ona da şans azdır. E, Tehran əgər bu müsabiqəni udursa, böyük ehtimal İran rejiminin işi olacaq. Yəni bu istəmlər Tehran eee Təbriz qəhrəmanı olsun və ya Azərbaycan qəhrəmanı olsun. Onu istəmidlər. Bu futbolun ə e, hakkında mənim üçün futbolu istəyirəm amma hər halda biz də mən də traktorun tərəfdariyam. E, o qədər sözüm yoxdur siz lazım olanları dediniz. Amma bu qələn oyunun videosunu ki, siz yayırdız mən. Birinci dəfə indi burada eşitdim, burada baxdım, gördüm. E, elə mümkün olsa onu bir daha da yayaq çünki bu videoda bir neçə məsələ vardı. Biri biri budur ki, bu bir böyük bir suçu veribdir. Siz də işarə elədiniz trakturun bütün oyunçularının aldığı maaş Qalanoyin dediyinə görə Tehran oyunçularının birinin maaşıdır. Hı. Yəni bu o deməkdir ki Tehran'da elə Persepolis bundan da azdır. Persepolisin maaşı bunlardan da çoxdur. Yəni bunlar Beytülmalın pulu ilə həmişə Tehranı qəhrəman eləyirlər. Təbrizin pulu ilə Tehranı qəhrəman deyirlər oyun oyunçuları alınırlar, bahalı oyunçular alınırlar. Kağızda bəlkə bir cüzi kontrat göstərirlər, amma əslində arxada bunlara pul verirlər, puan verirlər, reklam eləyirlər, reklamdan pul alırlar. Mən o günləri traktorla, yəni keçən həftə. Traktorla e, demək İstiqlalın oyunu var idi. Göstərişi Fodadla e, Perspolis'in oyunu var idi. Dostlarım biri demişkən bu Allah bu Nəriman Cəhanə də insaf versin. Bu bilmirəm. Bəlkə ə, indi tənzə keçir. Bəlkə istiqlal tarixində bu bödə bu qədər bunun dərvazəsi böyüməmişdi. Nəriman Cəhan ilə birin vururdu, biraz da böyüdürdü. Cənəldirdi, birin də vururdu. Yəni bu ə, Ağar indi təsəvvür elin ki, əgər o qolları İstiqlal Təbrizə vursaydı. Hər bir golun haqqında 5 dənə məqalə yazacaqdılar. Və bilisiz, əgər o, əgər o müsabiqədə Təbriz bir heçə udusa idi, bir heçə uduzsaydı bir gol yeyidi. 4-ün yox, maşallah bunlar 4-ün yedilər. İctihası yaz. Elə bir lahc idilər. Bir ikisinin də elə bil ağaca dəydi biri qayıtdı, nə biri səhv oldu. Əgər bir heçə Təbriz udusu idi. Qulağımız batmışdı indi. Bütün həftən yazacaydılar ki, Təbriz qəhrəmanlıqdan istقلال saxladı. Hələ özdə dərəcə ə, nə deyirlər, puan da da Təbrizdən aşağıdadır. 6-cı, 7-ci yerdədir səhv eləmirəm. Yaxşı. Amma keçən həftə mən baxırdım yazılara, vərzişətri, nə bilim bu İran saytları. İstiqlalın e, nə bilim Piruzinin filan oyunsunun haqqında bir məqalə var idi. E, əbəlm hələ oyun oynamadan 5 dənə xəbər yazmışlar Piruzinin haqqında. 5 <coughs> dənə Persepolis haqqında. Və rəzəşdə keçən həftə oyun hələ oynanmamışdı, 5 dənə xəbər yazmışdılar. İstiqlalın haqqında həmçinin. Oyun qutardı, uduzdular, onların haqqında bu Təbrizə kredit verən yoxdur. Traktoru traktoru necə o gəlib bura çatdırdı? Bunun haqqında danışmaq istəmlər. Amma qəlen oyunun bu videosu tarixi bir videodur. İki məsələ, məsələni burada diqqət eləmək lazımdır. Biri o fərheng idi ki, o kültürdü ki, küçümsəmək, kiçik insanların şəxsiyyətini sındırmaq və ya onları bir no bir şey tapıb bunları təhqir eləmək. Bu bu fərhəng sportda da özünü göstədir, vərzişdə də özünü göstədir. Qəlane oyununu danışığı ayrı bir şey tapa bilmir. Ancaq bir, bir söz tapır ki, onunla bu Təbrizi və ya Səman Nərimancahanı xırdalasın. Deyir ki, bu boyda idi. Dünyanın ıı, Deməli indi onun ikinci suçu haqqında danışacaq. Dünyanın ən böyük, ən nə deyək, tanınmış məftəq oyunçularından biri də bəlkə birinci olmasa, bəlkə deyirlər Pelé birincidir, Maradona ikincidir, belə bir söz var. İndi nə bilin Mesidir və ya Ronaldodur, bular da gəlir. Amma Ronaldo, Maradona, Pelé. Bunların hər hansı gəlir? Təbrizdə oynasaydı, <laughs> Pela oynasaydı bunlar deyirdilər ki, o qara, desən onun rəngini bəhanə onu ilə mənhət qərləyəcəydilər. Fars fərhengində. Dünyada ən tanınmış, ən müvəffəq oyunculardan biri Mar Maradona hatta. Maradonanın boyu qısadır. Amma qərb dünyasında onun boyundan kimsə danışmaz. Çünki bu ayıb bir şeydir. Yəni bir ciddi insana yaraşmaz. Bir dəfə Amerika müsabiqələrində bu baş məşqçi və ya sər mərbəbbi O'Brit timin bir oyunçusunun haqqında fiziki olaraq bir söz demişdi. Yəni səhvləmirəmsə demişdi ki, o onun da boyu uzun idi. Demişdi bu, məsələn belini əyirə tutur. Boyunuz uzundu, beysbol oynayır. Beysbolda vuran da gərək o bir mühit var ordan topu vurasan ona görə bu uzun idi əyilib vururdu bu, bu ona demişdi Berlin Eyir inan o adamın o qədər təhqir elədilər o qədər təxrib ə, tənqid elədilər o qədər hətta təhqir elədilər ki adam ümumiyyətlə idmandan getdi yəni nəinki Umreblikdən çıxdı dedi ki istifasını verdi və üzr istədi qəbul olmadı Adamı o qədər təhqir elə, tənqid edirlər. Adam da isporta gəlmədi. Amma mən sizə söz verirəm, tamaşaçılara söz verirəm. Qələnoğlu bu sözündən heç vaxt istifadə, üzr istəməyəcək. Və əgər üstünə bir az da danışılsa, deyəcək o, əgər belə deyilsə, Azərbaycan xeyr, türkü xeyir, belə danışır. Xeyir, mən belə danışdılar. Heç bir şey olmur. Nə olub çıxır? Qə deyib onun qəddi balaca da. Və bunlar bunu nəzər ki cok da deyəndə de belədir. Bizə cok deyirlər, biz etiraz edəndə deyirlər, "Siyahat dəvətəngə gir." Belə də. Çox idi ki, belə. Sanki heç bir şey idi. Yəni biz niyə etiraz edirik? Amma burada bu fərğəngidən biz danışırıq, bir kültürdən ki, adam gəlib sənin öz meydanında, öz evində dərvazəni 5 metr də genişlədib 3 dənə gol vurub sənə. "Dənən ki, o yaxşı oyunçu idi." onu qəbul elə. O ən azı o gün o meydanın ən yaxşı oyunçusu Səman Nəriman Cəhan idi. Təbrizlid. Və bunu qəbul elə. O qəbul eləmir. Onu kiçildir özününkün e, belə qınayır ki, siz kiçik adamı udubsunuz. Onu istəyirdi ya. İnqad belə deyir, bu boyu belə idi, gəldi sizə vurdu. Yəni in adamda bir vicdan, şərəf ola deyək ki bax bu gün biz yaxşı oynaya bilmədik. Uduzduq. O biri tərəfdə yaxşı oynadı, uddu. Pis oynayan udmaz ki, yaxşı oynayan udar. Elə deyilmi? Bu müsabiqədir. Bir gündə traktor dördünü yeyə bilərlər onlardan. Yəni biz demirik traktor həmişə onları 4-1-ə vuracaq. Onlar bir gündə traktor yeyə bilər. O gündə onlar yaxşı oynayır demək. Bundan da qutarar bu iş. Amma sən gəlib təhqir eləyəsən və s. bu məsələnin bir tərəfidir. İkinci tərəf ki, daha mühümüdür, çox mühümüdür. O da burada bir suti veribdi bu işi Vərganın sua verib beqolu bizlər digərincə. Vərganın sua verdi. Deyir ki, traktorun bütün oyunçularının pulu sizin biriz qədərdir. Və bunu düz deyir. Biz də fələcə deyirik ki, bunlar pulla isteyirlər qəhrəman eləyirlər Tehranı. O da olmadı. Şükürlər olsun. Bilmirəm. Allaha inananlar Allah şükür eləsinlər. Təbiətə heyran olanlar, təbiətə şükür eləsinlər. Amma hər halda bu çox gözəl bir şey oldu ki. Bir timin sər-mürəbbisi bilir bu oyunçular nə qədər pul alıb. Hamsı bilir. Və onun dilindən bəlli oldu ki, traktorun ki, traktorunda o yaxşı oyunçuları da var. Traktoruun oyunçularının hamısı İstiqbalın oyunçularının biri qədər pul alır. Onda biz demiric. Farslar özləri deyirlər. Və bunun haqqında da yəqin ki daha çox ifşagəli olacaq. Və amma üçüncü məsələyə də qayıdaq Cavad bəy. Üçüncü məsələ ki, ən, yəni mühüm məsələlərdən biri də budur. O videonu kim çəkib? O videonu çəkən İstiqbalın oyunçularının özündən biridir özlərindən biridir. Onu kimsə çünki o xüsusi otağa ayrısını qoymazlar. Bir mürəbbi olar və onun məsulları və təmin oyunçuları, elə deyilmi? Oyundan sonra udanda da, udzanda da oturub xüsusi danışırlar. Bu da orada onu danışır. Videonu çəkən də istiqlalın öz içindən biridir. Bu istiqlalın içində hərcümərci qarmaqarışıqlığı göstərir və həmçinin eee Ola bisi yolda Türklərdən bilidim. Biri də narahat olubdu videonu yayıbdı. Elə də elə belli də el kimdir. Amma istiqlalın öz içindən çəkiblər bunu yayıblar. İndi görək Beqor siz Firdosəp bunu qoyacaq, göstərməz. Amma Tony məsələn belə bir söz Toninin ağzından çıxıbdı. O indi Mississippi çayından keçəndə də çayda yazar ki, Toniyalı biriyə ya, belə yə belə o, o belə deyirdim. Bu qədər bunlar dünyanın qolubasibəsinin birində tonu da təqdir eləyir bu. Galanoy? Bə. Albetdə, yəni bil, bilirsiniz, Galanoy pis mürəbbi deyil. Dəyllərə görə mən tanımıram, deyə bilmirəm. Amma bəlli olur ki, indi bəlli olur ki, bunun yaxşılığının səbəbi var imiş, yaxşı mürəbbiliyin səbəbi var imiş. Həmişə pulla bu oyunçuları alırdı alırlar. Bu bu tipli mürəbbələr gedir, orada qəhrəman olur, özlərini də böyüdürlər. Mən traktorun oyunundan bir neçə, yəni puan, bir neçə zaviyədən deməyəllər ki, sevindim. Biri budur ki, traktor farsların dürdanəsini utdu. İki dürdanələri var onların. Birini traktor əzdik, keçdi. Şohumladı birin də göstəriş. Göstəriş də Təbrizin obri timi də Tehranın obri dürdanəsini əzdi getdi. Onlar da bir yerə gol vurdular. O da bəlli oldu ki, penaltıdan olmuşdı elə bil. Hı. Elə bil. Bu 1. 2-ci 2-ci il dalbada Farsların dürdanəsini Asiyayə səhmidən uzaqlaşdıran qarşısını alan traktor olur. Bu da gözəldir. Üçüncü zaviyə budur ki, traktor Tehran'da İstiqlalın öz evində onun dərvazəsini bu qədər genişlətdi. 4 dənə vurdu. Bilirsiniz. 4-cü İstiqlalın öz meydanında istilhalçı yox idi. Traktor onun traktorun adamları oran tutmuşdular həmsə. Elə deyilmi yen? Yəni, i̇stiqlalçılar biraz bir 5-6-nı onlarda daha ikinci yarıda durlar çıxdıra gətdi. Başçarjet traktor tərəfdən. 5-ci İstiqlala 3 dənə qolu dalbadal vuran Təbrizdə oldu. Salman Nərimancan. Və bu da mühümdür. O 1-ci qolu vurdu, əlin belə tutmuşdu Erməni görəndə. Bax mənəm ha bu. Bu çox mühümdür. Sonra İstiqlal tərəfdarlarının biri bir dənə video hazırlamışdı, biz onu sayta qoyduq. Əla əla hey təazi bilməmnə. Dev paxiz ud dəfa kon az İstiqlal məmləkətət belə filan. Azər Təbrizin zadını demişdi. Təbrizin temini bunlar Təbrizi düşməni canidir. Düşməni canı gəlir meydana bəpa xiz və az istiqlal çeşvər etdifa kimi belə bir şeir oxuyurdu. və təvhin dilə bə. bəli bədzat deyir də traktor bədzat. yəni türk lərə bədzat deyir də bədzat bizim. firdevsədən götürüb onu. onun qabağında saman nərimancahanın onlara 3 dənə qol vurması elə bil ki mənim şəxsən ürəyimdə elə bil oxları bir-bir çıxardırdın, atırdın ona tərəf. Onlar bizə ox vurudular o təhqirləri ilə. Amma Salmanəre imanca cəhanda o təpəyi ilə onların dərvazəsi genişlirdi. Getdikcən, iş daha iştaha da getdikcən çoxalırdı elə. Axıra-axırda elə deyəsən, daha elə deyirlərə vur gəlsən. Ver gəlsən biz dərvazəyə. Oyun davam eləsi idi, vurardılar çox vururdular. Oyun ikinci oy yarıda mən gördüm, yəni deyirəm mən o qədər futboldan başım çıxmaz amma gördüm ki, ikinci yarıda elə top Təbrizin əlində idi. Bunlar o bəzələnirdilər elə bil. Bizim. Və xülasəsi budur ki ən mühüm o zaviələrin biri də bundan ibarət idi ki, Qalənayı Təbrizə gəldi bir il. Bilirsiniz o, Rəbli elədi. Deyəsən Ehsan Had səfnə qablın neçəsini gətirmişdi. Sonra burdan gedəndən sonra Tehrana gedəndən sonra bu istəmirdi Təbrizpərəndə olsun. Özünün Təbrizi gətirdiyi oyunçularının biri ilə arxada bu plan tökmüşmüş. O oyunçu səbəb oldu ki, Traktor 2 də nə oyunu quduzsun. Bu bəlli oldu. Sonra da Traktor onu çıxartdı. Deyəsən Hacı Səf idi, bilmə nə idi, belə bir Seyid nə idi, belə. O İsfahandan gətirdiyi oyunçulardan idi. O o zaman da Toni, o zaman da Toni burada müəllim idi. Ona görə də və çün bu tonidən də çox xoşu gəlmir. Ona görə də qələnoyinin toninin əli ilə uduzması da ayrı bir keşf idi. Və ən mühüm mü mühümlərindən biri də budur ki, bu oyundan sonra söhbət açılcı qələnoyunu işdən çıxartmaq lazımdır. Ona görə mən təbrik deyirəm məxusən Səman Nəriman Cəhana. Təbrizini ged evladına musabiqə musabiqədə hər kəs olmalıdır. Hər halda mən bilən Təbrizlidir, bilmirəm. Fərhəd Rəhmətzadə Urmiyalıdır elə bil. Bayramı Ərdəbillidir. Sonra, eee, Mohsen Delir Mərəndlidir. Eee, Nəriman Cəhan Gərdani, bunlar mən bilən Təbrizlidir, bilmirəm mən. Ola hər halda Azərbaycanlıdır. Eee, sonra ona görə də ə, mən təbrik deyirəm Salman Nəriman Cəhana və Bundan sonra mən də Səman Mərimanxanın tərəfdarı oldum. Hı -hı. Buyurun. So, musabiqədir, so, bağışlayın Cavad bəy, o demək isə musabiqədir. Biri udzar, biri udur. Xoşdur. So, Siz demişdiniz o video bir də yayaq istəsən. Ər mümkün də olsun, bir də yayaq. Biri udzur, biri udur. Təbii ki. Ammaçı Təbrizlə Tehranın musabiqəsi sportdan daha üstün bir şey idi. İmamiyyətlə Traktor musabiqələri sport deyil, yalnız. Biz utsak da, uduzsak da dostlarımızın biri değildi. Biz udanda da, udanla da cedrik, kollarımızı vurup kaydırık. Hı. Utma, uduzma o kadar mühim olur. Tabii. Ama bu defa çok mühim olacak inşallah. Sabah kahraman olar, buyurun. Bu patron esnolu dedi. Çok emmamuneli gerekti. O orda bana falan falan şöyle. Bir ne bir kim bayan etvar. خب تو جلسه میشینی در میانی همینه دیگه دفاع ما این ستاشون کریم شیره ای این ستاشون یارو این قدرت شده ستاره زمین سی و شیش دفعه دیری کرده بابا یک در مقابله یکی در چه برو کل تیمشو اندازه یه قرارداد شما هاست خجالت بکشید بله کریم شیره ای دفاع لردن آد گویب کریم ای Bunların nədir? öz difalarını dəyirdi. O müdafiədə duran oyunçular yoxdu. Hamısı deyək Kərim Şirəy olmuşdur. O, o bu İranın bir bayrağı var tənzərlikdə çıxıb, çıxardıblar. Təzədir bir neçə ildir. Şir Xurşid var. Bəli, Şir Xurşid bafru çəkir, bilmirəm. Ondan sonra gün düşüb bir yerə, qılınc oyanda, Milçaqbanın kuyruğunun üstündə qabırğalar sayılır. Hor, şir aslan olub bafru dəlinin bafru dəlində, dəlində də oturub çəkir, özdə <laughs> dura bilmir. Yəni bu Kərim Şirə hər halda. Və traktorla bağlı. Oçu yaman deyir, bağış. Oçu yaman deyir. Yəni bir mürəbbi bu qədər ürzəsi olmalı ki, birinin tənqid eləyə bilərsən. Amma sən ona ocur anabacı yamanı deyir, məlumdur. Ya ona yox, birisinə hər halda o pıpl deyirlər, qoymurlar, eşidilsin. Yəni bu bu fərhənc qəbul olunmazdı. Yəni insan Məra oyunçunun özü uşaq, əvvəla uşağa da yaman demək olmaz. Amma o da bir kişidir. Onun da ailəsi var, onun da ana-batısı var. Fars ya türk fərqləmir. Ona ocaq yaman demək doğru deyil. Amma bunların fərhəngində o da okeydi. Onun da dər məsələsi yoxdur. İnanın, buna heç nə deməyəcəklər o sözünə görə. Buyur. Sağ olun Əhmət bəy. Qısa bir ara alırıq. Aradan sonra biz növbəti mövzuyə keçəcəyik. İzləyin qalın.